Hər vaxtdan xoş seyfəmizin izləyiciləri. Nizami metrosunun çıxışında, super bir binada satışa çıxmış, super təmir olunmuş 3 otaqlı mənzili sizə təqdim etmək istəyirəm. Mənzilin təqdimatına keçməzdən öncə kanala abunə olmağınızı xahiş olunur. Kanala abunə olaraq həmizə dəstək ola bilər, həm də satışda çıxmış mənzildən dərhal xəbərdar ola bilərsiniz. İndi isə mənzil haqqında ə, sizə qısaca məlumat verim. Mənzilimiz Nizami metrosunun düz çıxışında yerləşir. 17 mərtəbəli binanın 10-cu mərtəbəsində 3 otaq 156 kvadratdan ibarətdir. Mənzilimiz skvoznoydur, yəni yel çəkəndir. İndi isə ətraflı mənzilimizə tanış olaq. Gördüyünüz üstə mənzilimizin giriş hol hissəsidir. Döşəməmiz palət parketdir. Mənzilimiz bahalı materiallardan istifadə olunub təmir üçün. Taxta qapılar, bahalı döşəmə, bahalı aboylar Hömrəmənizin koridor hol hissəsidir. Geniş koridorumuz var. Mənzilimizin otaqları çox genişdir. Həm həyətə, həm də təzə parka baxışı var. Bu mənzilimizin mətbəx hissəsidir. Super geniş mətbəximiz var. Döşəməmiz palət parketdir. Mətbəx mebelimiz yığılıb, lazımi bütün aksessuarlarla təmin olunub. Mətbəxmizdən eyvanımıza çıxışımız var. Super görüntimiz var təzə parkımıza. Kom ü sistemimiz yığılıb. Havalandırma sistemimiz yığılıb. Yəni e, kondisionerin agregatı qoyulub və bütün otaqlara turbinə havalama sistemi çəkilib. Yəni split kondisioner deyil. Bura bizim mətbəximiz. İndi isə keçək qonaq otağımızla tanış olaq. Çox geniş qonaq otağımız var. Qonaq otağımızın döşəməsi parlat parketdir. Mənzil təmir olunub, lakin çox az təmir yaşayış olub təmirdən sonra. Havalandırma sistemlə əlavə split kondisionerlərimiz də mövcuddur. Qonağımızdan da, qonaq otağımızdan da eyvamımıza çıxışımız var. Geniş qonaq otağımız var. Mənzil bütün əşyaları ilə birlikdə satılır. Baxın, çox geniş qonaq otağımız var. Mənzilimiz kvaznoydur, yel çəkəndir. Binanın qazı, suyu, işığı daimidir. Hunday liftləri var, yəni sürətli liftlərdir. Sənəd binaya çıxarış verilib, lakin mənzil sahibi çıxarışı götürməyib. Yəni lazım olsa çıxarışa götürmək mümkündür. İndi isə yataq otağımızdan tanış olaq. Bura bizim böyük yataq otağımız. Çox gözəl təmir olunub. Döşəməmiz balat parket, bahalı divar kağızları. Yataq otağımızdan da eyvamımıza çıxışımız var. Baxın, qapının bahalılığı. Əl işləmələrlə işlənmiş qapılar. İndi isə digər yataq otağımızdan tanış olar. Bura bizim digər yataq otağımız. Buranı da döşəməsi palət parketdir. Bura da lazım olan bütün mebellərlən təmin olunmuşdur. İndi isə sanuzilimizdən tanış olar. Sanitar qovşağımız 2 dənədir. Geniş dəhliz tavanlarımız var. Döşəməmiz granit və marmar istifadədir. Paltaryan maşını burada qoyulub, duş kabini yığılıb, bütün aksessuarlarla təmin olunub. İndi isə digər sanitar qovşanımızla tanış olaq. Bura bizim giriş qapımız. Girəndə sol tərəfdə isə digər sanitar qovşanımız yerləşir. Mənzil çox gözəl təmir olunub. Poşumuz qrafik mənzildir. Təmirdən sonra mənzilə çox az yaşayış oldu. Bir daha məlumatları qeyd edim. Mənzilimiz Nizami metrosunun çıxışında 17 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. 3 otaq 156 kvadratdan ibarətdir. Mənzilimiz skvaznoydur. Super təmir olunmuşdur. Təmirdən sonra az yaşayış olur mənzildə. Binamızın çıxarışı var, lakin mənzil sahibi çıxarışı götürməyib. Ən yəni, istəyən olsa çıxarış götürmək mümkündür. Dövlət tərəfindən ipoteka verilən şəxslər mənzilin çıxarış oluğuna görə ipoteka sala bilərlər. Mənzil nağd qiymətə satılır, kreditlə verilmir. Bu və ya digər evlər barədə ətraflı məlumat almaq üçün 070 637 7757, 055 444 4145 nömrəsi ilə əlaqə saxlayın. Kanalımıza abunə olaraq bizə dəstək ola bilər və bazarda olan ee mənzillərdən dərhal xəbərdar ola bilərsiniz. Abunə olmaq üçün sağ tərəfdə abunə ol düyməni sıxmanız kifayətdir.